Nəyə görə Məmmədəmin Rəsulzadə ultimatumu qəbul edərək hakimiyyəti təslim verməyin əleyhinə olub? İstər qan töküldü, istər qan tökülmədi, işğal işğaldır. Əgər o vaxtı deyirlər ki, işğal olur, indi elə ondan da pisir. Hər kəs başa düşürdü ki, Azərbaycan nefti var. Ancaq onlar bu Antanta ölkələri bu köməyi eləmədilər. O ultimatumu qəbul eləməsəydilər, bu onların daha çox mənəvi tarixi şəklikdə qalardı. Adamlar var ki, öz ideyası üçün canından ki... Əqidəli bir insan kimi mədəmin dönmədi o sözündən. Azərbaycan Xalq Cümhuriyyəti. Onun yaşamaq imkanı vardı mı? Aprel 23-ü saat 22-də. Cümə Sevinc Osman qızı ilə.